Respublika da taxıl biçini davam edir. Artıq 631788 hektar sahədə biçin başa çatıb. Sahələrdən 2 milyon tondandan çox məhsul yığılıb. Hazırda taxıl üzrə orta məhsuldarlığı 31.9 sentner təşkil edir. Bu günədək 331990 hektar sahədə arpa, 299798 hektar sahədə buğda biçini aparılıb. Sahələrdən 1 milyon tondandan çox arpa, 984059 ton buğda yığılıb. Arpa üzrə orta məhsuldarlıq 31 sentdir. Buğda üzrə orta məhsuldarlıq isə 32,8 sentdir. Biçin prosesində 1702 kombayn iştirak edir. Bunlardan 952 kombayn fiziki və hüquqi şəxslərin mülkiyyətində olan kombaynlardır. Biçində Agroservis açıq səhmdar cəmiyyətinin rayon bölmələrində olan 484 kombayn iştirak edir. Agroservis tərəfindən aktiv biçin gedən rayonlara digər bölgələrdən 266 kombayn dislokasiya edilib. İndi dək Agroservis açıq səhmdar cəmiyyətinin kombaynları ilə 198418 hektar, özəl kombaynları ilə isə 433370 hektar sahibicilib.